saatlı təlimində özünə məmuniyyət olur. Və məmuniyyətlə də hər birimizin vasıdır. Tam səmin deyirəm. Çoxdan deyirəm, bir faydalı məzmunlu toplantıda olmamışdır. Bir-iki qısa, vaxt çox azdır, bir-iki qısa fikrimi istəyirəm. Birinci çıxışlardan dedilər ki, dönə-dönə vurğulandı hər dəfə ki, 8-11 gün arası Azəri türkü bu Bakının müdafiəsində iştirak edir. Mən qər başlanamızda deyim ki, həm ana tərəfdən, həm ata tərəfdən 7 dönəmə türkəm. Yəni, bu bayrı şübhəmiz olmasın. Bu 8-11 minin arasında bir ləzgi, bir talış, bir taq, bir kürt olmamışdır. Yəni, onu bilmək istəyirəm. Yəni, sizdən qovdə deyilən, qov Bakının alaması. Dövə gələn mənlər ki, sizdən dönə-dönə xaric edirəm, yəni bir İlham bəy idi məni yaxşı işindir və o da hiss elədim ki, əmin o mən dönə-dönə səhvəmdə vurğuladım məsələyəndir. Məhz belə, yəni bizim fikir vermədiyimiz cüzi bir məsələdə biz özümüz üçün böyük bir konflikt yaradırıq. Mən Ərzal Fodun kitabı var, Xatirələr, bilmirəm, yəqin ki, çoxlarınız oxuyursunuz. Məsələn, yəni Azərbaycanda olan talış, kür, taat, ləzgi dostlarımla söhbət olanda mən onu hiss edirəm ki, onlara oradan bir balaca epizod söyləyəndə ki, Ərzal Fod deyir ki, Cumhuriyyət qurucularının, yəni Cumhuriyyətin sonuncu döyüşləri Talış dağlarında gedibdir və Talışlar onlara çox kömək olur. Mən onların necə ondan qürur duyduğunu görürəm. Və həmin o kitabda da Ərzal Fod yazır ki, 11-ci Qızıl Ordu bura girəndə, indi mənim adımda yadımda deyil, bir ləzgi generalı var idi. Və o bütün ordu komandanlığına deyirdi ki, Ruslarla nə ordu buraya girir, burdan Türkiyə getməyəcək, Rus Azərbaycanı işğal edəcəkdir. Yəni, yeganə onların niyyətini görən bu. Mən bunu deyəndə, ləzgilər məni oturub duranda görürüm, onlar onunla necə qurur duyur. Və tam onları düzlə başa düşürəm. Bugünlərim, yəni mən sosial şəbəkədə aktiv, ona görə sosial şəbəkədə gedən böyük bir kampaniyanı görürəm Azərbaycanda milli münaqişə yaratmaq. Və bu çox ciddidir, bunu hamı anlamalıdır. Elə-belə deyil. Yəni, mən dedim, yəni İlham bəy oradan dedi. Bunu eləyənlər, yəni həm xaricdən olanlar, həm ölkədə. Mən bundan 2-3 gün qabaq təxminən 1 saatlik hissə-hissə bir görüşü, çıxışım var Azərbaycanda. Yəni indi faktiki özünü müdafiə ilə bağlıydı orada. Amma Əli Həsənovun başsız elətdiyi təbliğatın Azərbaycana qarşı xəyanət olduğunu mən orada açıq canlı yayımda birbaşa deyirəm ki, bu dövlətə xəyanətdir. Və bunun başında duran Əli Həsənovun təbliğatıdır. Biz də buna, yəni özümüz də haradasa da ay, türkçülük, türk dövləti, türk gəldi xilas elədi, 8 min ancaq türk əskəri orada iştirak elədi. Yəni, onda burada yaşayan, mən təsəvvür edirəm, ləzgi, yaxud o bir, çox mənim bəyənmədiyim bir ideya var ki, manşetə çıxardırlar ki, türkün türkdən başqa dostu yoxdur. Qardaşım, mən bunu deyəndə, tanış orada, ləzgi orada deyir, qardaş, mən onda sənə dost deyiləm sana. Onda mən səni nə müdafiə edeyim? Bizim müharibədə, biz də, bax, elə belə, yəni, mən üzr istəyirəm, dönə-dönə. Cüzi-cüzi bir şeylə biz o həqiqətən separatçılığa meyilli olanlara bir şuar veririk. Sonda hamdan bir xahişim var ki, sosial şəbəkədə aktiv olmaq lazım. Sosial şəbəkə bu günlərin gündəmi müəyyən eləyəndir. Çox sağ olun.